Bir neçə gündür ki, sosial şəbəkələrdə Şəki rayonu ərazisində meşələrin qırılması ilə bağlı məlumatlar yayılmaqdadır. Məlumatda qeyd olunur ki, ərazilər kürünür və bunu həyata keçirən şirkət qanunsuz addım atıb. Doğrudan mı kürünən ərazi meşə ərazisidir və bu işlər hansı məqsədlə görülür? Sosial şəbəkələrdə adı çəkilən kənd Bideyiz kəndidir və həmin yaşayış məntəqəsinin ərazisində hazırda qızğın iş gedir. Əraziyə çatdığımızda başqa bir mənzərə ilə qarşılaşdıq. Ətraf kör-köstan təmizlənib və quyular qazılaraq əkin üçün hazır vəziyyətə salınıb. Burada çalışan işçi heyəti isə elə Bideyiz və Küngüt kəndinin sakinləri idi. Onların sözlərinə görə artıq bir neçə ildir ki, fındıq əkini ilə məşğuldurlar. Bura kolluq idi, daşlıq idi, heç nə mənə gəlmirdi də. İndi sağ olsunlar, kürüyüklər, fındıq sahəsi açırlar, cəmatı iş yeridir, işsizlik idi, indi də iş var. Hamı, artı bir 20-30 nəfər işçi var, ailəsini hamı körə yapar buradan. Hamısı da bu kəndin sakinləridir, qıraqdan işim yoxdur. Bir aydı burada işləyirəm, yəni kənddə iş yox idi, sahədə açılıqdı, ağır işdi öyle, yəni fındıq əşinliyinə məşğuluq. İşimdən razıyam, yaxşıdır. 30 nəfərə yaxın işçi qüvvəsinin çalışdığı ərazidə 100 minlərlə fındıq kolu əkilib. Əkin aparılan ərazi 49 il müddətində icarəyə götürülüb. Əkin üçün isə dövlətin ayırdığı güzəşli kreditlərdən istifadə olunub. Şirkət tərəfindən bugünə dək 1500 hektar ərazidə 420 fındıq ağacları əkilmişdir. Olduğumuz ərazi Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Şəki rayonu Küngül meşəbəyliyindən 49 ildiyə şirkətimiz tərəfindən icarəyə götürülmüşdür. Ərazidə heç bir ağac kəsilmədən, kol-kos və iri daşlardan təmizlənərək əkinə yararlı vəziyyətə gətirilmişdir. Gördüyünüz ərazidə müasir tipli İsrail dövlətinə gətirilmiş damla sorma sistemləri qurulmaqdadır. Bağsalma işlərində il ərzində 25-30 nəvə yerli əhali işlə təmin olunur və gələcəkdə olan sayı artacaqdır. Yeni salınan bağdan fərqli olaraq burada 2 illik bağda var. Bu bağ isə kənd bələdiyyəsindən uzun müddətli icarəyə götürülüb. Bağlarda fındıq kollarının suvarılması damcı üsulu ilə aparılır. Bunun üçün subartezyan quyuları qazılıb, böyük su hovuzu tikilib. Bağın 3 ildən sonra artıq məhsul verməsi proqnozlaşdırılır. Həmin bağlarda fındıq yığımı zamanı isə daha çox sayda kənd sakinlərinin işlə təmin olunması gözlənilir. Mirqəmər Məlsimova, İlkin Akifoğlu, Səs TV, Şəki.